Qışa hazırlıq çərçivəsində 15 saylı yol istismar idarəsi magistral yolların təhlükəli hissələrinə səpilməsi üçün kifayət qədər qum və duz ehtiyatı yaradıb. Hazırda idarənin anbarlarında 40 ton duz, 500 kubmetr qum ehtiyatı yığılıb. Daha 150 kubmetr qum isə idarənin xidmət etdiyi yolların yüksəkliklərinə paylanılıb. Qara Məryəm İsmayıllı Şəki yolunun 129-135-ci, Şəkiyə giriş yolunun 1-ci, Yevlax-Balakən yolunun 14-17, 35-40, 45 və 46-cı kilometrliyi daha təhlükəli olduğundan qum ehtiyatı bu ərazilərə yığılıb. Yolların çiyin hissələri hamarlanmış və idarədə növbətçi cədvəli tərtib olunmuşdur. Həmçinin tədbirlər proqramına əsasən idarəmiz bir xidmət etdiyi avtomobil yollarında çay yataqlarının məcralarını təmizləmiş, borların giriş-çıxış hissələrini təmizləmiş, asfalt beton örtüklü yolda əmələ gələn çalıları ləğv etmişdir. Ehtiyac yaranarsa 2016-cı ilin əvvəllərində idarənin anbarlarına əlavə duz və qum ehtiyatı da gətiriləcək. Həmçinin qurumun balansında olan texnika və avadanlıqlar da saz vəziyyətə gətirilib. Qış aylarında yollara xidmət göstərəcək avtogreyderlər, yük maşınları, ekskavatorlar təmir olunub. İdarəmiz hər an qış yağmurlu hava şəraitində yollardan nəzarət edəcək və avtonəqliyyatın fasiləsiz və normal hərəkətini təmin edəcəkdir. Qurum əmin edir ki, qış aylarında xidmət etdiyi yollarda nəqliyyatın təhlükəsiz hərəkətini təmin etmək üçün bütün lazımi tədbirlər görüləcək. Pərvanə Mustafayeva, Ruslan Herayev, İmran Rəsulzadə, Şəki.